Ən əsas kəndimizin elindir ahsaqqalı var. Həm də cavanların və yaxud ki, o 30 illik olan yoldaşlarım birbaşa müəllim olub. Hacı müəllimim söz. Sonra o uşaqların o cümlədən İngiliz doktorum. Söz sizdədir. Nə var, nə var? Hər şey var, buyur. Söz sənə. Allah deyir. Bayramın mübarək olsun. Həmşə toyda olardım. Toyun mübarək olsun. Buradan gözləyə bilərsiniz. Sən yerdən danışma, sən əvəz edirəsən onu. Mədələşinə qarşınlar, Allah qasınlar. Onu gəl bura. Onu gəl bura. Onu gəl bura. Sən, yox, sən axancıyı, kəsəncıyı, barışdırancıyı. Sənə nə var bu? Aşkı qoymur, nə mən deyim, nə var? Sən deyirsin, nə var? Qoymur, nə deyəm, nə var? Qoymur, nə deyəm, nə var? Bəli, səni yarılan qurbanı olun, nə? Bu, xəstə hara idi? Xəstə hara idi, söz, doğru gəlir. Xəstə işlənə gedir, xəstənə aparırlar, gedə bilir. Yaxşı, aparırlar, sağırda aparırlar, dəmirdə aparırlar, nə onu da aparırlar, dəmirdə aparırlar, nə bu da baxmıraq mı bizə? Vay? Baxmıraq mı bizə? Baxacaq. Onu o dəmirə aparıb, onu da yanımda. O da o uçaqla nədə onu da apar. Allah bəhəm. Sən axı gəlirsən? Məhməd ağa. Dəhət alınma. Məhməd ağa. Hə, çox gəlir. Sən həkim, sən güzəl insansan, sən hamiyalarını, sən heç kim gözü biz afer edirik. Xəstələnməsin, məhzəsi gəlsin, sən həkəs olsun ki, sən həkəs olsun ki, sən həkəs olsun. Allah canını sağ eləsin. Hə, bu nasıl? Sən asıl. As bunu. Açı, as bunu. Çox dinlədim. Şahin, as bunu. Allah'a xeyir. Elə qoydum. Allah'a xeyirisi. Adam dənə qasallar. Hə, sağ olun. Yəni, səni əhv elədik. Bunu əhv elədik. Geçi bərbə, ağırda susun eləmədi. Hə, o... Gəl, bu bilir öndü. Sən əhv verir, sən öz. Çünkü sən öz oyuncaşarın. Oy danışdı, yox. Bu öbür üstündə. Xeyr duasını versin. Ha, versin, niyə verməsin? İlgələrdə istəyirsən, nə verirsin, danış. Ama da burada iyi yatama dərman yiyelim. Yox, təkizlərin qoy desin. Bir de təbii sularla. Yox, hamınıza dan sağlığı arzulayım. Yaxşı bağırın, işte o kişi demişken. Hər birinizə dan sağlığı arzulayım. Allah həmişə elə eləsin ki, bu Novruz bayramını keçirmək qismət eləsin bu hər birimizə. Amin. Mən indi birinci səfərdir gəlib çıxa bilirəm bura. O da məndən asılı olmadan özü bilirsin ki, yarım-yarımçı qaçıb gəlmişəm. Sağ ol. İnşallah bizə Allah qismət eləsin, gəlib iştirak edə bilək burada. Hamımızı təbrik edirəm bu Novruz bayramını, Çərşənbə. Bu da təhdid etmək qismət orada, Çərşənbə ilə Novruzun bir yerdə olması. Uşaqların da bəzilərini görənmədim. Hacı müəllimədə deyilmədən verildi, o üçün bilmədi nəyə görə verdilər onu. Yəni, sən bizim müəllimimiz olduğuna görə bizim 30 illik işidir, Hacı müəllim. Ona görə sizin söz demək üçün vermişlər. Sağ olun, valla ki, sağ, yanımızdasın. Çox sağ olun. Sağ olun, davanız bir. Hava, acələsin ağası. İngiltini öldü lan. Sen başına girerse... Ben sana dedim abi, adam sana Mart, bak, geldi yerine aldı, yine adam nerede bu abi? Gerçi. Bilgi var terekeme. Bilgi var terekeme. I'm gonna make you mine.
Yeah.
Thank you.